Azərbaycanın ştatdan kənar konsulu haqqında əsasnamiyə dəyişiklik edilib. Bununla bağlı Prezident İlham Əliyev fərman imzalayıb. Sənədə əsasən karantin və başqa yoluxucu xüsusilə tropik, GİÇ və bəzi xəstəliklər meydana çıxdığı zaman Azərbaycanın ştatdan kənar konsulu xəstəliyin yayıldığı rayonu, yoluxma hallarının sayını və epidemiyaya qarşı görülən tədbirləri Azərbaycanın həmin dövlətdəki diplomatik nümayəndəliyinə və ya konsulluğuna və ya bilavasitə Xarici İşlər Nazirliyi ilə yanaşı Səhiyyə Nazirliyi və Qida Təhlükəsizliyi Agentliyinə dərhal məlumat verəcək. Bundan başqa kənd təsərrüfat bitkilərinə aid təhlükəli xəstəliklər və ziyanvericilər meydana çıxdığı zaman, habelə malqara və quşlar kütləvi xəstələndikdə, yaxud insan və heyvanlar üçün ümumi olan xəstəliklərin yayılma təhlükəsi yarandıqda, Azərbaycanın ştatdan kənar konsulu adı sadalanan qurumlara dərhal məlumat verəcək.